18 aprel dünyada Beynəlxalq Abidələr və Tarixi Yerlər günüdür. Bu əlamətdar gün Tarixi Yerlər və Abidələrin Mühafizəsi Şurasının təklifi üzrə UNESCO tərəfindən 1983-cü ildə təsis olunub. Azərbaycanın hər yerində yaşı əsrləri və minillikləri əhatə edən tarixi abidələr mövcuddur. Ermənistan hərbi birləşmələrinin torpaqlarımızı işğal etməsi nəticəsində yüzlərlə mədəniyyət abidələrimiz qəddarcasına dağıtılıb. Dövlət başçısı İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın dəstəyi və xüsusi diqqəti sayəsində tarixi abidələrimiz bərpa edilərək gələcək nəsillər üçün qorunur. 2000-ci ildə İçəri şəhər, Qız qalası və Şirvanşahlar sarayı ilə birlikdə, 2007-ci ildə isə Qobustan Dövlət Tarixi Bədii Qoruğu UNESCO-nun dünya irsi siyahısına daxil edilib. Hazırda digər tarixi yerlər və abidələrimizin də bu siyahıya daxil edilməsi istiqamətində işlər davam etdirilir. Əziz dinləyicilərimiz, evdə qalın, sağlam olun.